tövlələr var ki, kanalizasiya hesabı kanallara axır, tərtər çayına axır. Bunlar hara baxırsınız siz Allah hamd olsun, hə? Ölüm olsun belə məmurlara ki, kreslosunda qalmağa can çəkirlər. Bunlar dövlətə, dövlətçiliyə xəyanət etməklə məşğuldurlar. Adam utanır ki, nazirlik belə cavab cavab verir. Görək onlar utanır mı? Kanalımıza müraciət edən Bərdə rayonunda yaşayan Əzamin Mamedov bildirir ki, Bərdə Meşə Bərpa İdarəsinin bir sıra əməkdaşlarının meşələrdə qanunsuz tikililərin, balıq göllərinin və yonca sahələrinin salınması ilə bağlı şikayət etsə də, onun şikayətinə obyektiv baxılmayıb. Şikayətçi iddia edir ki, meşələrdə ağaclar kəsilsə də, ona Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanında Meşələrin İnkişafı Xidməti İdarəsinin rəis mavini Cabbar Qəribov, onun etdiyi müraciətin təsdiqini tapmadığı barədə cavab verib. Daha ətraflı şikayətçinin öz dilindən işdir. Deməli, mən Bərdə Meşə Bərpa İdarəsindən və onun əməkdaşlarından, meşədə olan yonca sahələrindən, balıq göllərindən, bostan yerlərindən, qanunsuz tikililərdən, orada olan meşə bəylərinin özünün fermalarından şikayət etmişdim. Bundan sonra, deməli, Ekologiya Təbii Sərvətlər Nazirliyi yanına Meşələrin İnkişaf Xidməti İdarəsinin rəis mavini Cabbar Qəribov anormal şəkildə mavi cavab yazdı. Görəsən, Cabbar Qəribovun şüstü olubdu, yoxsa elə kimsə yazıb göndərib. Cabbar Qəribov, sən yazırsan ki, müraciətində göstərdiyin hallar öz təsdiqini tapmadı. Ay sənin nəyə güvənmişsən, sən nəyə xidmət edirsən, hansı əsasa mənim izahatımı almamışsan, məndən yerə baxış keçirməmişsən, orada meşənin qırılıb yerində göllərə fikir verməmişsən, sən nə sübut edirsən, deməli o meşədə olan balıq gölünü balığından sən də yeyirsən, o balığın da yağı gözünü tutub, inşallah da tutar, ayıb da. Hörmətli prezidentimiz, ulu öndərimiz deyirdi ki, meşədə bir ağaç kəsilən də mənim elə bir qolumu kəsirlər. Amma deyərsən, siz də meşənin qırılması ilə məşğulsunuz, oranı qarçok elətdirib göl yaratdırırsınız, yonca sahəsi yaratdırırsınız. Mənim videoda, telefonda video çəkiliş var, ferma, yerli meşə bəyinin fermasının olmasının, orada qanunsuz tikilinin, işinin çəkilməsinin, yonca sahəsinin və balıq gölünün. Cabbar Qəribovda yazır ki, subut olunmadı. Sən bir kreslodan qalmışsan, şölə baxmışsan, nazirlik gördük də, Fövqəladə Hallar Nazirliyində hansı əcaib işlər çıxdı. Deməli, siz də xoşa gəlməyən işlərlə məşğulsunuz ki, meşə talanıb gedir, ayıbdır. Mən üzümü tuturam ölkənin prezidentinə, cənab prezident, Muxtar Babayev nazir işləyəndən bəri sözün həqqi mənasında meşə bir alıcı bir vəziyyətlərdir. 9 sayılı regional ekologiya idarəsi var, onların təpəsinə kül düşsün, hansı idarə gəlib nəyə araşdırıbdır. Tövlələr var ki, kanalizasiya hesabı kanallara axır, tərtər çayına axır. Bunlar hara baxır? Ekologiya, Ekologiya Təbii Sərvətlər Nazirliyi, Muxtar Babayev, canan Muxtar Babayev, sən gəl bir gör, cəmaat nə vəziyyətdədir, sən bir gör, meşə nə vəziyyətdədir. Ekologiya, Məşə İnkişaf Nazirliyi xidmətin yanında Cabbar Qəribov cavab verir. Subuta yetmədi. Xəstəsiz siz Allah hamd olsun, hə? Ölüm olsun belə məmurlara ki, kreslosunda qalmağa can çəkirlər. Bunlar dövlətçiliyə xəyanət etməklə məşğuldurlar. Ölkənin o cür prezidenti var, başı qarışıb xarici siyasiyyətə bu mənfur elmənilərlə bağlı. Siz burada nə işlərlə məşğulsunuz? Hansı işləri çevirirsə, kreslodan qalmağa can çəkirsiniz? Mən tələb edirəm, sən özün Qəribovdur, nə? Cabbar Qəribov, Cabbar Qəribov. Xahiş edirəm, sən özün gəl. Gəl məndən həmin yerlərə baxaq, mən sağ subut eləyim ki, sənin gözün kördür görəsinə döyürsün. Mən ölkənin prezidentinə, Ekologiya Təbii Sərvətlər Nazirliyinə yönümü tutub deyirəm. Xahiş edirəm, yoxlama təyin edin. Bu əcaib cavabları, belə utanç verici cavabları göndərməm. Adam utanır ki, nazirlik belə əcaib cavab verir. Görək onlar utanır mı? Ümid varam ki, mənim səsim cənab prezidentə və cənab nazirə çatacaq. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.